Vəz, o da elmağın içidir. Allah canına dəymasın, saxsalamatçılıq olsun elmağa. Görürsən, öz üçün otağın. Bizlər özümüz üçün otağın. Şamsı mənim boşumun bağlasıdır. Salam, hörmətli izləyicilər, axşamınız xeyir olsun. Mamedin ürəyi o qədər doludur ki, başlanğıca icazə vermiş. Mamedi niyə qoymursan bizim sürüyə qarışsın? Elmağrı, Mamed. Elmağ ziyan qoydu onu ki. Saniyə, niyə ki? Yo, elmağ, saylan qoydu, ziyan qoydu. Carması var. Carması var. Ödəyə var. Ödəyə versin yazın. Heyvana gedəndə canavara çox verir ona görə. Ha, başlı-başına götürür canavara yiyir ona. Mən də ona görə qoyum. Deyir bir dəyə 4-ün vermişdim canavara, 5-ün verdim. Ödək. Vermeyim. Adın deyər verirəm. Vermez. Canavara 14 dibində olur. Gəl, gedirək davalarını istəsək, hə? Canavara 14 dibində. Hadi 5-ə qoyun. Mami, sənin təklifin var idi ki, dağda bir dənə balaca ev tikək. İndiyə qədər qala. Ustaza gətir dəstən, ha? Usta, bana şey, gəc, olçı, molçı, belə hər şey. Gəc lazımdır, nə qədər gəc gedər ki? 15 yoxdur. Hər getdikcə, atın belinə qoyub apararıq. Əvvəldən yığaq orada örtüyə. Aparmağı mən. Aparmağı mən. Bana baxsan. Qoy, çək, çək, görə söz verən kimdirsə, sonra qaçmasın. Şamsıdır. Aparmağı mən. O haman ballalarını qoyacaq. Muhammed, bir hafta bundan evvel deyirdin ki, qavurmalı heyvanım var. Oğlum, neymişsin? İsteyen var, de. Hadi isteyen başı heyvan var. Heyvan istemirler, de. Qavurma, qavurub özüm verirsin. Kül olsun, esirden de onun qiymətindir. Qavurma açır. Atın çakıb, atın çakısın. Qavurma haqqı, qavurmaq haqqı. 20 manat qavurmağa. Dorqamaq zat da sənlikdir. Onunla pul çıxmadı, ha? Özün qəssab adamsın. Ha. 20 gündə heyvandan xəbərim yoxdur. Ayhan, axşam üzə yer gəldilər, bilmirik heyvanlarımız düzdür, səhvdir. Deyirlər ki, Qaradaş məhəlləsində bir dənə artıq heyvan varmış, gedib Eldar Cini tavlasına. Şəmsundan xəbərin yoxdur. Bizim tabləcəmizi çatın çıxarır. Dama sıxıb dərlərə baxmaq lazımdır. Bu ilki deyil ki, səhəlki deyil. Nə? Bu evə yavrum oldu. Bu məndən süt var da. Qardaş, bu evə yavrum oldu. Çapış bir işin ağaçıyla yazmasa yavrudur. Ama bu yavrum. Hangi masadalı bir şey dedim Orhan'ın yerine? Beş gün bizim mahallede hangi masadalı? Siz hangi basmayın, biz hangi masadalı olma? Biz de olmuyor öyle şey. Mən mələb canı gəlmə qara heyvan çatdı. Kəsən ancaq basacaq. Heç kimdə basmır. Nə vaxt keçəcək qapıdan? Mən sağ cibimdə dedim Mahmet abi. Mən də Mahmet anı qoyub. Qoyub ona tavya satsın heyvanlar biraz düşüb. Uşaqda uzun yecəsi deyil. Yem yemiyan, bir gecə yem vermir, uşaqdır. Sən verərsən, sənin tavlu öz heyvanların gedir, bizimki getmir. Lazım, ne vaxt, ne vaxt, ne vaxt. Yanvarın birindən başlayarıq. Yanvarın birinden verəcəyim. Yanvara bir şey kalmıyor. Yanvara da bir şey kalmıyor. 20 gün. 20 gün ha. Kara işe kuzucuğum. Kara geçme hazır mı? Hediye kara kuzucuğum. O da hadis yedi. Açı verme ki abi. Güvence de tutulur be. Bir şey dur. İşin peşin de güvence tutulur. Dayma, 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 Mehmet tələsmə gələcək falanların haqqında söhbət elə. Eşmişəm yaxınlarda Bakı şəhərinə səyahətim var. Mehmet deyəsən bu xəstəlikdən çox qorxur. Güya mən gəlmişdim heyvan ayrı. Heyvanlarımız bəlkə də bu tərəfə getdilər. Ayhanın axşı məndən yaxşı ayrırdılar. Sağ ol, sən nə tərs? Sən getmişdin növbəyə. Canavar görüb eləmədin.
Salam, köməkçin də varmış, sən də canavardan qorxarsan. Heyvan çox az qalıb, Mehmet deyir növbə ən sayı azalıb, inanmırıq. Əvvəl 20 heyvan bir növbə idi deyəsən, yenidir bunu 5 heyvan verəliyib. 20 gündə düşürə bilsək, aparıb tövbə şəraitində yaxşı olub, tarpa verərik. Bala üstündədir heyvanlar, oktyabr, noyabr, dekabr, 2 aydan sonra bala verəcəklər. Qüvvətli yem verməyin vaxtıdır. Qış heyvanıdır, vəziyyəti elə də pis deyil heyvan. Quyruqludurlar. Biraz da yeminə kömək eləsə, elə quyruğun anda yaza çıxarlar. Suba heyvanlar üçün problem yoxdur. Yaza nə qədər arıq çıxırlar, çıxsınlar. Bir ay göğüt yiyib şökələrlər. Bala verən heyvanların ağzına yaxşı baxmaq lazımdır. Daha heyvanlar salamat olur. Haran kətlərindən çox gəlib bizim kətlərin qoyun geç alıblar. Ziyarlarında şəfənək olmur. Özləri də idmançı kimidirlər. Gündə 20-30 km yol geçsələr də nə yorulurlar, nə axsaşırlar. Elə çox ət vermirlər. Boyları da balazadır. Qara dolaq, Qarabağ cinsinə tay ola bilmirlər. Ancaq yeri sorta uyğunlaşdılar. Mazıqla bal basın. Cütləşməsindən də heyvanlarımız rəhbərək olurlar. Darı, tüyləri uzun, zərif. Bəlkə də yaxşı şəraitdə yemləsin, çəkiləri də artar. Gündə 20-30 km yol gedən heyvanların nə çəki gözləyəsən. Nə qədər yesələr də elə diyetdədirlər. İdmançıdırlar. Abbas, sen öz növbə getmişsən? Qarşıda bizimlə növbəmiz gəlir. Ağzı olaram, görürəm, gedə bilirsən, sonra da get. Soruşmamlıqdır. Sənin ki ev işidir, gəc vurasan, difar hörəsən. Düzdür, hər həmin öz işi var, elə hər öz ixtisas üzrə işləsə laf yaxşı olur. Mən bir gün çölə gedəndə 3 gündə iti yaxda var. Desələr sabah növbəndir, bir gün ondan əvvəl gecə yatam buram. Bir gün ondan əvvəl, bir gün növbə, bir gün də növbədən sonra. Qısa gündür. İndi ancaq yaxşıdır. Qısa gündür, 7-8 saat ancaq olur. Mehmet'in itləri səndən getməyib? İkisi getmişdi. Qayıtmadılar, görmədim, ona görə soruşur. Daha ikisi qalıbdır. İkisi getmişdi, ikisi də böyle biri boğdu, biri qayıtdı. Bir də Cüneydə yerlə yoxa çıxdı. Allah.
Sallallahu aleyhi Muhammedin ve ali Muhammed. Allahümme kulli veliyke Hazreti İbn-i Masa salavatü aleyhi ve alabayi yadî saati ve idûn-i sariyen ve hafıza ve daiden ve nâfıra ve delilen ve eyna. Sağ olun, hörmətli izləyicilər, hər kəsin namazı qəbul olsun. Növbəti videolarda yenə görüşək.